Mütəxəssislər daima gecə növbəsində işləyən adamların bu rejimin onların beyin fəaliyyətinə mənfi təsir etdiyini söyləyirlər. Belə ki, uzun müddət gecə növbəsində işləyənlərin beyin hüceyrələrinin öldüyü öz sübutunu tapmışdır. Amerikanın bir qrup alimlərinin uzun müddət apardıqları araşdırmaların nəticəsi onlara bu barədə məlumat verməyə səs verir. Məlumatlara əsasən, gecə yuxusunun qısa və ya orta müddətdə pozulması və beynin normal dincəlməməsi hüceyrələrin fəaliyyətinə patoloji təsir göstərir. Alimlər bu araşdırmaları laboratoriya şəraitində heyvanlar üzərində aparıblar. Araşdırmaların nəticələri hətta 3 gün ərzində yuxusuz qalan beyində geri dönməz proseslərin baş verdiyini qeyd edir. Mütəxəssislər bu araşdırmaları gecə yuxusunun orqanizm üçün əvəz olunmaz faydası olduğunu insanlara çatdırmaq üçün apardıqlarını söyləyirlər.